بسم الله الرحمن الرحيم إنا أنزلناه في ليلة القدر وما أدراك ما ليلة القدر ليلة القدر خير من ألف شهر تنزل الملائكة والروح فيها بإذن ربهم min kulli amr selamun hiye hatta metla'il fecr Euzubillahimineşşeytanirracim <laughs> Bismillahirrahmanirrahim Ramazanda önemli olan şeylerden birisi de tabi ki Ramazanda Kadir Gecesidir Kadir Gecesi ki Kur'an-ı Kerim'de Peygamber sallallahu aleyhi ve sellem hadislerinde bildiren gece, gecelerdendi. Bir hadis-i şerifte beş önemli geceden bahsediyor Peygamber sallallahu aleyhi ve sellem duaların geri çevrilmediği. Bu gecelerden birisi de Kadir gecesidir. Kadir gecesi önemini, ehemmiyetini sadece Allah'ın bildiği bir gecedi. Ki o gecenin əhəmiyyətini peyğəmbər sallallahu əleyhi və səlləmdə bu məədrəki məli ilə təlqadır. Yəni sən hardan biləcəksən ki, qədri gecəsi nədir deyə Allah ə, yəni ən sevdiyi qulundan dahi o gecənin əhəmiyyətini saxlayır. Yəni o gecənin önəmini, əhəmiyyətini sadəcə Allah bilər. Mələklərin yeni indiyi insanlara sələmətlə müjdədədiyi, əmin amanlıqla müjdələdiyi abı gecədir. Heç bir ümmətə verilməyən bir şey verilildidir ümmətimə və Peyğəmbərimə sallallahu əleyhi və səlləm bir həşrifində ki, o da Qədir gecəsidir. Hətta o Qədir surəsinin əmə səbəbində, nüzul səbəbində belə bir rəvayət var ki, deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə keçmiş ümmətlərin yaxşı göstərildi, amma deyir Allah rəsululu öz ümmətinin yaşını çox az gördü. Ki deyir onların etdiyi əməllərə mənim ümmətim ulaşıb bilməsin, yəni səvablarda onlardan geri qalar. Amma deyir ondan sonra da Allah təala Qədir surəsini nazil etdi ki amma am deyir Allahu Talla sənin ümmətinə elə bir fürsət, elə bir gecə verdi ki onların 80 il dediyinin sənin ümmətin bir gecədə edə bilər. İnşallah ki o bu da yenə də Qadr surəsində <murlət> İnna anzalnahu fi laylatil <imurlət> qadr və ma adraka ma laylatul qadr laylatul qadri khayrun min alf shahr. Yəni Qədri gecəsi min aydan daha xeyirlidir. Bu da 83 və ya da 84 illik bir ömrə yaxın bir bir demək olar ki zamanı əhatə eləyir. Qədir gecəsi əhəmiylidir. Qədir gecəsinin önəmi çoxdur. Bir böyük bir fürsətdir. Hətta böyük bir ömrü səcdədə keçirmək kimi insana böyük dəyər qazandıracaq bir fürsətdir. Peygamber səsənsə başqa bir hədisində yenə də Qədər gecəsi haqqında nə deyir? Kim inanaraq və qarşılığını Allahdan gözləyərək Qədir gecəsini ihyâ edərsə, Allah onun keçmiş günahlarını bağışlayar. Qədər gecəsinə təqdir qədəsi və ya hətta qərar gecəsi də deyilir ki, bu keçmişimiz və gələcəyimiz barəsində təqdir olunan şeylərdir. Ona görə Bu gecədə ən önəmli olan şeylərdən birisi dua, tövbə, istighfar olunmasıdır ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm yenə başqa bir hədis şerifində Həzrət Ali'dən rəvayət olunan hədisdə ki, Həzrət Ali buyurur: "Ya Rasulullah, deyir: Əgər mən Qədri gecəsinə rastlarsam, nə edim? O zaman Allah Rəsulunun birinci tövsiyəsi nə olur?" ki, dua. Allahumma innaka a'fu tunhibul afa fa'fu anni deyir. Allahım sən Bağışlayansan, şübhəsizdən bağışlayansan, bağışlamağı sevərsən, məni bağışla, deyə o duadir. Bir İslam aliminin gözəl bir sözü var ki, deyir: Qədər gecəsini ihyaya etmə barəsində deyir ki, əgər Qədər gecəsində mənim keçmişim və gələcəyim deyir söz mövzusuca, əgər deyir bunlar belə dəyxdə müzakirə olunursa və bunlar həll olunursa, keçmişim bağışlanıb, gələcəyim də o bu gecədir qurulursa, bu gecə təqdir olunursa, mən necə yata bilərəm ki? Mən bu gecəni incə ihyaya etməyim ki. Amma əhəmiyyətli olan Qədr gecəsinin ihyaya edilməsi, bu fürsətdən ə, insanın yararlanmağa çalışması. Çünki yenə başqa gözəl bir ə, İslam aliminin gözəl bir sözü var ki, deyir: Allahın yəni vermiş olduğu fürsətlər çoxdur. Yəni nəfəs aldığımız hər an, nəfəs alıb verdiyimiz hər an bizim üçün böyük bir fürsətdir. Qaçılmaz bir fürsətdir ki insan onun dəyərini təbii ki itirdikdən sonra, əldən çıxdıqdan sonra anlamağa başlayır. O yöndə də peyğəmbər sallallahun səlsəm başqa bir hədisdə buyurur ki: "Niğmətən məbunun fihi məkəsirun minan-nasi sihatü vel fəraq." İki nimət vardır ki, deyir, insan onun dəyərini itirdikdən sonra anlamağa başlayır. Ki bunlarda keçirilən boş vaxt və sağlamlıqdır. Yəni zaman bizim üçün ən böyük bir nimətdir. Amma Allahın rəhmətinin görəyi borclu olmadığı halda Allah bizi cənnətinə qoymaq üçün bu zaman içində dahi başqa fürsətlər verir ki, Qədir gecəsi də bu fürsətlərdən birisidir. Hə o yonda bu insana düşən bu fürsətləri qaçırmamaq, fürsətdən lazım olduğu anda istifadə etməyi bilmək. Hətta bu yonda nə buyurulur? Tükenməyən bir əcir keçir Qurana Kərimdə əcrün ğayr-məmun. Əgər bir insan halı vəziyyəti yerindəyikən ondan istifadə edirsə, hali vəziyyəti yerində olmadıq, yəni istifadə etmə bir zərurət ortaya çıxdığı anda etmədisə, o anda, yəni yaxşı anında halı vəziyyəti yerində imkanı olduq anda etdiyinə görə digər vaxtlarda da etmiş kimi, yəni o zərurət ortaya çıxdıqda etmiş kimi savab qazanar. Yə yəni, bu gün Allah Təala bizi Ramazana qovuşdurdusa ki, Ramazana qovuşmaq özü də ən böyük nimətlərdən birisidir. Allah razının Recab ayına girdi yində etdiyi dua var. Allahumma barik lana Recab və Şaban və Bəlliglə Ramazan. Yəni bizi Ramazana qovuşdur deyə etdiyi bir dua var. Yəni Ramazana qovuşmaq özü ən böyük bir nimət. Yəni Ramazanın içində bir də Qədər gecəsinə qovuşmaq, Qədər gecəsini dərk etmək, ihya etmək o da ən böyük bir nimətdir. Amma ya belə bilməyimiz lazım olan başqa bir şey nədir? İnsan ömrü bir gecəyə sığışmaz yani. Yəni sadəcə bir gecəni ihyâ edib, sadəcə bir gecəni oyaq qalıb, bir gecənə Allahı zikr edib, digər gecələrdə Allahdan qafil olmaq o Qədir gecəsinin dərk edilməsi deyil. Qədir gecəsinin dərk edilməsi, ihyâ edilməsi olar ki, o gecədən sonra bizim həyatımız dəyişsin. Həyatımızda dəyişikliklər olsun. Allahın xoşluğuna doğru, Allahın razı olacağı həyata doğru bir dəyişikliklər olsun həyatımızda. O yöndə bir ə, qədər gecəsi ehtiyacımız lazımdır. Nəyə görə? Çünki düzdür, Allahım bel belə də yaxdı bizə verdiyi fürsətlər var. Allah bizi cənnətinə qoymaq üçün böyük-böyük fürsətlər verir. Amma şeytan da boş durmur. Bunu da bilməyimiz lazımdır ki, Allah təala bu fürsətləri versin, bütün qulları cənnətə getsin. Mən cəhənnəmdə tək qalım deyir şeytan da. Şeytanın da buna görə öz planları var və ona görə böyük-böyük, yəni planlar qurur ki, Tamam, Qadir gecəmizi əlimizdən ala bilmir. Qadir surəsini Qur'andan silə bilmir. Qur'an kimi böyük neməti əlimizdən ala bilmir. Amma bununla bərabər o da nice ki Qadir gecəsi bizə üçün böyük bir fürsət olaraq verildisə, şeytan da boşdurmur. Yəni qullar onun da verdiyi bir vəd var ki, onlar deyir, qiyamət gününə qədər vəd, müəhlət istəyir. Qullarına deyir, önlərindən, arxalarından, soldan, sağdan yaxınlaşaram və sonunda son onların çoxunu deyir, yolundan azmış görərsən. Yəni onun da deyir buna görə böyük bir planları var. Ona görə ə, həyata dərk etməyimiz lazımdır. Sadəcə bir gecəyə və belə də yoxda salmaqla qədər gecəsini yəni etmiş olmarıq. Hətta veqəmə əsasən başqa bir hərisdə Ramazanın bütünündə arayandır. Qədri gecəsini. Amma Əbu Hanife böyük İslam alimlərindən birisi də deyir 365 günümüzü də qədər gecəsi olaraq ə, dərk etməyimiz lazımdır. Yəni bunu dərk edənlər üçün qədri gecəsi o olardır. Amma Peygamber sallallahu əleyhi və səlləm hədislərlərinə baxdıqda Ramazanın son 10 günündə olmaq ehtimalı daha çoxdur Qədəqə gecəsinin. Çünki deyir Ramazanın son 10 günündə arayın, hətta son 10 gününün tək gecələrində 21-ci, 23-cü, 25-ci, 27-ci və 19-cu gecəsində arayın deyir Qədir gecələrini. Ki Peygamber sallallahu əleyhi və səlləm də bilirsiniz, Ramazanın son 10 günündə etdiyi sünnətlərindən birisi də i'tikafdır. Bütün insanlarla əlaqəsi çox kəsdir, zəruri ehtiyaclar xarici məscidzdən çıxmazdı. Yəni Rəbbi ilə baş başa qalardı, nəfsi ilə baş başa qalardı, ruhunu inkişaf ettirərdi. Bu göndən də, yəni Ramazan ən gözəl əbə fürsətdir ki, ruhumuzu inkişaf ettirmə adına ən gözəl bir fürsətdir. Qalbimizdəki xəstəliklərin sağalması adına ən gözəl bir fürsətdir. Əhəmiyyətli olan da Allahın vermiş olduğu bu fürsətləri bizim qaçırmamamız. Bir gözəl bir ə, yenə də misal verilir ki, deyir yağmur, yəni yağış nə qədər çox yağırsa yağsın deyir, nə qədər bol yağırsa yağsın. Amma bir tarlaya ki, toxum səpilmiyibsə, o yağmurun o tarlaya heç bir faydası yoxdur. Yəni Allahın vermiş olduğu fürsətlər də nə qədər çox olarsa olsun, nə qədər bol olarsa olsun, qul ondan istifadə etməyə cəhd göstərmirsə, qayğıt göstərmirsə O zaman onun da bir faydası olmur yani. Həyatımızdan bu günə olduğu kimi, yəni qədir gecələri gələr, keçər, digər məna fürsətlər gələr, keçər. Ə biz qafil davranılırsa, biz istifadə etməyə çalışmırıqsa, onun da digər gecələrdən bir fərqi olmaz. Qədir gecəsi ona görə bir İslam alimi buyurur, Qədir gecəsi qədir bilənlərin gecəsidir. Onu ihya edənlərin gecəsidir. Ondan yararlanmağa çalışanların gecəsidir. Əgər heç bir ümmətə verilməyən bir fürsət, bir hədiyyə bizə verildisə, bizə düşəndə bundan istifadə etməyə, layiqincə istifadə etməyə çalışmaqdır. Qədir gecəsinin ən birinci özelliği, dediyimiz kimi, tövbə və istighfardı. Ona görə bu gecədə ən çox etdiyimiz şey tövbə və istighfar olmalıdır, Quran olmalıdır. Bir də Quran ən birinci önəmlidir. Nəyə görə? Çünki Qədir gecəsini dəyərli qılan nədir? O gecədə Quranın oxunmuş olması. Ha, Qur'an'a başqa bir açıdan daha baxmamız lazımdır ki, a, bu bir ayətdə Allah təala buyurur ki, yəni insanlar bu Qur'an üzərində hələ də layiqincə düşünməyəcəklər mi deyir. Və ya da kidir onların qəlblərinin möhürləndiyi ki, bu Qur'an üzərində layiqincə düşünmürlər. Ha, o zaman demək ki, Qədir gecəsində etməyimiz lazım olan şeylərdən birincisi də Qur'an üzərində düşünmək. Həyatımızı Qur'an'a görə uyğunlaşdırmağa çalışmaq. Qur'andan ibrət almağa çalışmaq. Çünki nə deyir? Əgər biz dey bu Qur'anı başqa dağa, yerə, göyə endirsəydik, deyir, dağ parça-parça olardır. Al ordakı Allah qorxusundan. Amma dey biz bunu insana endirdik ki, insan düşünsün, ibrət alsın, həyatını ona görə qursun. Ha bir İslam alimi nə vurur? Deyir, biz məsələn Qur'ana hörməti bəzən yanlış anlayırıq. Qur'ana hörməti dey 3 şeydə görməyimiz lazımdır. Bir onu oxumaq ki, Bu barədə Allah rəsulunun sallallahu əleyhi və səlləm hədisləri də var. Sizin ən xeyriniz Qurani öyrənən və onu başqalarına öyrədəndir, buyurur. İkinci, öyrəndiyimizi anlamağa çalışmaq. Oxuduğumuzu, öyrəndiyimizi anlamağa çalışmaq ki, üçüncü və ən əsası oxuduğumuzu, anladığımızı həyatımızda tətbiq etmək. Bu üç olarsa, inşallah ki, biz Qurana hörmət etmiş olarıq. Qurandan istifadə etmiş olaraq Quran bizim üçün şifa, rəhmət, olar nur olar. Bizi zülmətdən aydınlığa çıxarar. Ən çətin anlarda bizim üçün şəfaətçi olar. Amma yox, yəni Qurana hörməti başqa yolla başa düşərsə, o zaman sadəcə bu sözdə qalar yəni o. Çünki Quran endirildi ki, bizi zülmətdən qurtarsın, bizi bataqlıqdan qurtarsın, bizi o düşdüyümüz o yanlış yoldan kurtarsın. Bizim için hidayet rehber olsun. Kur'an nə zaman bizim üçün hidayet rehberi olar? Onun da əməl olunduğu zaman, həyatımızı ona görə qurduğumuz zaman. Peyğəmbər sallallahu əleyhi və səlləm vidao xutbəsində nə buyurdu? İki əmanət buraxıram dedi. Onlara sarıldığınız müddətçə yolunuzu azmazsınız. Ki o əmanətlərdən birisi də Qur'an. Qur'ana sarıldığımız müddətçə, Qur'anla əməl etdiyimiz müddətçə demək ki, yolumuzu azmaz azmazıq. Ona görə Qədr gecəsində əhəmiyyətli olan şeylərdən birisi də Həyatı yaşanula bilən, canlı bir Quran halına gətirməyimiz lazımdır. Quran üzərində layiqincə düşünməyimiz, təfəkkür etməyimiz lazımdır. Ki Qadir gecəsinin başqa bir önəmi, məsələn, Allah Rəsululu sallallahu əleyhi və səlləm Qadir gecəsi haqqında danışdıqda səhabələrin điir yuxusuna girmişdi. Yəni o gecə haqqında o qədər düşünmüşdülər ki, o qədər o gecənin belə deyək də həssaslığı ilə yaşam yaşamışdılar ki, artıq onların yuxularına girmişdi. Peygəmbər sallallahu əleyhi və səlləm Kədir gecəsi haqqında başqa bir hədislə də buyurur. Bu elə bir gecədir ki, deyir. Bu gecənin xeyrindən məhrum qalan bütün xeyirlərdən məhrum qalmış kimidir. Yani. Hətta bu gecənin gizli olmasındakı hikməti də ə, belə izah edirlər ki, bir o gecənin önəmini, əhəmiyyətini insanlara xatırlatmaq üçün Allah təala bu gün yəni gizli. Yəni o nə vaxt olduğunu bildirmədi. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, bu gecənin hansı gecə olduğunu mən bildim, deyir, amma sonra unuttdum. Yəni unut- unutturulmasının da hikməti nədir? Birincisi o gecənin əhmiyyətini insanlar anlasın. Çünki Allah təala bəzi önəmli şeyləri gizli saxlayır. Məsələn, əcəli ömür içində gizli saxlayır. Qiyaməti zaman içində gizli saxlayır. Önemli, məsələn, zaman dilimləri var ki, cümə günü cümə namazı ilə 2-ci namazında icabət saatı var ki, amma gizlidir. Bu vaqtdakı Allahın veli qulları var ki, insanlar arasında gizlidir. Yəni bəzi ıı, önəmli şeylər var ki, Allah təala onları gizli saxlayır. Önəmini bildirmək üçün, onun əhəmiyyətini insanlara çatdırmaq üçün. Yəni Qədri gecəsi də, Ramazanda gizlidir. Ramazan ayının bir sirridir Qədri gecəsi. Onu o yöndə belə dəyərləndirməmiş lazımdır. Gizli olmasında ikinci bir hikmət isə insanların onu ihyaya etməsidir. Ramazan'a layiqincə dəyərləndirməsət. Sadəcə bir gecəsi olsaydı hər kəs onu gözlərdi və hər kəs onu istifadə edərdi. Amma Ramazanın bütünlüyünü ən gözəl şəkildə, o verilmiş fürsəti ən gözəl şəkildə dəyərləndirməğimiz üçün Allahu Teala hətta sonuna yaxın daha çox istifadə etməmiz üçün onu Ramazan ayında gizli saxladı. Yəni gizli olmasında sirlərdən, hikmətlərdən birisi də bizim ondan layiqincə istifadə etməmiz, qafil olmamamız. Yəni düşünməmiş lazım olan şeylərdən birisi də nədir? Biz o insan olaraq günahkarıq. Bilərək və bilmərək, istəyərək və istəməyərək hardasa bir o günah işləmiş və xata etmişik. Çünki insan olmağın gerəyi budur. İnsan xətakardır. Kullu bani adama xattaun. Bütün adam övladıdır, xətakardır. Amma biz xata edənlərin günah işlərinin ən xeyirlisi də ola bilərik, bax əgər dedikdə bu gündən də ən gözəl bir fürsətdir ki, əgər bir qərar gecəsi, təqdir gecəsi dedikcə bizim özümüzə qərar verməyimiz lazımdır. Necə qərar verməyimiz lazımdır? 1. nə olursa olsun son nəfəsə qədər imanımızı qoruyacağımıza dair. Çünki iman etmək əhəmilidir, amma ondan daha önəmli olan nədir? İmanımızı qorumağa çalışmaq. Son nəfəsə qədər imanlı yaşaya bilmək. Çünki Fussilat surəsi 30-cu ayədə Allah təala nə buyurur? Rəbbim Allahdır dedikdən sonra, yəni iman etdikdən sonra bu üzrə davam edənlər, bu üzrə bir həyat yaşayanlar, yəni son nəfəssə qədər imanını qoruyanlar üçün ən çətin anlarda, ən çətin anlarda hər kəsin qorxu, həyecan, təlaş içində olduğu anlarda mələklər enər və onları müjdəliyər. Qorxmayın, üzülməyin, Allahın sizə vəd etdiyi cənnətlərlə sevinin. Əgər bu müjdəyə nail olmaq istəyirsə, deməli son nəfəssə qədər imanımızı qorumalıyıq. Yəni, qədər gecəsində qərar verdiyimiz şeylərin birincisi bu olmalıydı imanımızı qorumaq. Son nəfəsə qədər imanlı yaşamaq. Daha sonra ikinci bir şey, nə olursa olsun, nə qədər günahkar olsaq da, nə qədər günah işləsək də tövbə etməyə davam edəcəyik. Edəcək. Nə mənada bu Allahın rəhmatindən ümidimizi kəsməyəcək. Çünki Yusif surəsində Allah təala deyir: "Allahın rəhmetindən ümidinizi kəsməyin. Allahın rəhmetindən sadizdir kəfirlər ümidini kəsər." kəfirin haqqıdır ki, deyincə Allah məni mərhəmət etməz, Allah məni bağışlamaz. Qəlbində zərrə qədər iman olan kimsə bunu düşünməsə. A bunu düşünməməli, belədir. Daha sonra inşallah ki, əgər Allah namaz qılmağı nəsib etmişdə, namazlarımızı qılmağa və onları qorumağa ağ söz verəcək. Çünki müminün surəsində yenə də möminlərdir qurtulmuşdu, amma hansı möminlər namazlarını xoşu ilə əda edənlər, yəni namazlarını qılanlar başqa bir ayətdə də de nə deyir? Namazlarını qoruyallar deyir onlar. Demək ki, namaz qılmaq əhəmiyyətlidir, amma namazlı qılmaq, namazda davamlı olmaq daha da əhəmiyyətlidir. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm bir hədisdə fərilə nə buyurur? İbadətin ən sevimlisi, ən xeyirlisidir, az da olsa davamlı olan. Yəni son ana qədər onları qoruyub çalışmaq və ya da başqa bir ayətdə buyrulduğu kimi ölüm gəlincəyə qədər Rəbbimizə ibadat etmək. O ayın yanı yəni, Qadir gecəsi böyük bir fürsətdir. Qadir gecəsi bağışlanmamız üçün, həyatımızı yenidən qurmamız üçün, Allah'a daha yaxın olmamız üçün, Quran üzərində layiqincə təfəkkür etməyimiz üçün gözəl bir fürsətdir. İnşallah Allah hər birimizə Qadir gecəsini ilk növbədə anlamağı və layiqincə əda etməyi hər birimizə nəsib etsin inşallah həm bu gecədən həm də ümumi Ramazandan haqqıyla Ramazanı haqqıyla əda edib bağışlanaraq çıxmağı, üzü ağ çıxmağı və sonunda həqiqi bayramı dadmağı, həqiqi bayramı yaşamağı bizlərə nəsib etsin inşallah. Çünki bay bir mömin üçün bayram günahlarının bağışlanmasıdır. Həzzətəllənin bu barədə gözəl bir sözü var ki, günahsız keçən hər günümüz bizim üçün bayramdır. Günahlarımızın bağışlandığı hər gün bizim üçün bir bayramdır. İnşallah ədə etdiyimiz və edəcəyimiz qədir gecələri də qədir gecəsi də bu yöndən bizim üçün bir fürsət olar. Ramazan bu yöndən bizim üçün bir fürsət olar və Ramazanın sonunda həqiqi bayramı inşallah ki, dərhal edənlərdən olaraq Allah günahlarımızı bağışlasın. Allah qalan ömrümüzü faydalı, xeyirli keçsin inşallah. Ramazanda etdiklərimizi də Allah dərqahında qəbul etsin inşallah.